Avstraliyanın Melbourne şəhərində yaşayan Tia Kristof şagird olmasına baxmayaraq yaşından çox böyük görünür. Boş vaxtlarında fitnesslə məşğul olan 18 yaşlı Tia Kristof həm də modellik edir. O Instagramda paylaşdığı fotolar sayəsində özünə fanat ordusu toplayıb. Tia sosial şəbəkələrdə reklam xarakterli paylaşımlar edərək ildə 80 min manata yaxın pul qazanır. Tia'nın dediyinə görə şəkillərin əksəriyyətini tənəffüs vaxtı çəkir. Onun Instagramda 106 min, YouTube-də isə 3 min izləyicisi var. Milli Az Tiana'nın fotolarını təqdim edir.